Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi bugündən Laçın şəhərinə müntəzəm avtobus reysi istifadəyə verib. Reys işğaldan azad edilən ərazilərdə məskunlaşan vətəndaşların keyfiyyətli nəqliyyat xidmətləri ilə təmin olması məqsədilə həyata keçirilir. Bakı-Laçın Bakı avtobusunun ilk sərnişinlərinin təəssüratlarını dinləyək. Allah dövlətimizi var eləsin, şəhidlərimizə qəni qəni rəhmət olsun. Hamının Laçına dəvət edirik. Ürəklər istəyədiyim var, kimsə ürək istəyir, Laçında bizim qonağımız ola bilər. Bugündən Azad Laçınımıza müntəzəm avtobus reysi həyata keçirilir. Reyslər hər gün Bakı Beynəlxalq Avtovağzal kompleksindən səhər saat 8-dən, Laçından Bakıya isə 16:00-dan həyata keçiriləcək. Bu reysin təşkil olunmasında məqsəd azad olunan torpaqlarımızda məskunlaşan sakinlərin keyfiyyətli nəqliyyat infrastrukturu ilə təmin edilməsidir. Bugün bizim çox sevincli günümüzdür. Laçına ilk avtobus açılır. Bir ildir köçmüşəm mən Laçına. Həsrətində olanların hamısına Laçına, Qarabağa getməyi arzulayıram. Mənə də xoş oldu yəni Laçın avtobusun, böyük bir avtobusun olması. Çünki indiyə kimi gedib gəlsəkdə biraz çətinliklər var idi. Amma hər halda bir avtobusun olması, belə nizamlı işləməsi bizim üçün də yaxşı oldu. Mən Lənkəranlıyam, amma ilk dəfə Laçına gedirəm, xeyirli uğurlu olsun deyirəm. Çox sevinci bir xəbər oldu. Laçınlar da təbrik edirəm, rahat gedib gələ bilərlər. Bəs biletləri necə almaq olar? Qiymət neçəyədir? Bakı-Laçın reysində bir nəfər üçün biletin qiyməti 16 manat 20 qəpik təşkil edir. Qeyd edək ki, bu reys üzrə Aralıq məntəqəsi Zəngilan rayonunun Ağalı kəndi təyin edilib. Bakı Zəngilan, yəni Ağalı kəndi reysinin qiyməti 13 manat 90 qəpik təşkil edir. Biletləri yalnız və yalnız onlayn qaydada biletim.az portalı üzərindən almaq mümkündür. Bir məsələni qeyd edim ki, bilet almamışdan öncə vətəndaşlar mütləq qaydada buraxılış qaydalarına uyğun olaraq işğaldan azad olunmuş ərazilərə icazə əldə etməlidirlər. İlk reysin sərnişinləri yol boyu avtobusun pəncərəsindən azad olunan torpaqlarımızın gözəlliyi və orada aparılan bərpa quruculuq işlərini izləyiblər. Artıq ilk reysin sərnişinləri son dayanacaq. Əsrarəngiz gözəlliyi ilə seçilən Laçına çatıblar. Turanə Tağızadə, Şəhriyar Əhmədli, ATV Xəbər.